Salam hörmətli tamaşaçılar, Lider Televiziyasında Səs Analitik İnformasiya Proqramının növbəti buraxılışında xoş gördük sizi. Noyabr ayının ilk yarısı önəmli hadisələrlə yadda qaldı. Noyabr ayında müasir müstəqillik tariximizin ən zəruri təsdiqinə çevrilən üçrəngli bayrağımızla yanaşı, milli tariximizin ən şərəfli səhifələrində böyük və əhəmiyyətli yer olan müstəqil konstitusiyamızın qəbul olunmasının 24-cü ilini qeyd etdik. Bugünkü proqramımızda qürur yerimiz olan bayrağımız və ana qanunumuz haqqında danışacağıq. Ölkədə davam edən qadr islahatları da verilişimizin əsas mövzularındandır. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun noyabrın 10-da Ermənistana 2 günlük səfərinin Azərbaycan üçün narahatçılıq doğuran əks-sədası da davam etməkdədir. Lavrovun İrəvandakı iki başlı Qarabağ bəyanatı əslində nəyə hesablanıb? Mesaj əslində kimə idi? Bunlardan bəhs edəcəyik. Milli Şuradan sonra bu dəfə müsavatçılar özlərini biabır etdilər. Bəs Arif Hacılının icazəsiz piketi onu necə nüfuzdan saldı? Bu suala da aydınlıq gətirməyə çalışmışıq. Bu günlər çox dəyərli tədbirlərin əhatəsindəyik. Bir neçə gün əvvəl milli qürurumuz olan Bayraq gününü qeyd etdik. Dövlətimizin üçrəngli bayrağı Azərbaycan suverenliyinin və müstəqilliyinin rəmzidir. Bayraq tarixən hər bir xalq üçün müqəddəs olub. İnsanlar öz dövlətlərinin bayraqlarına həmişə ehtiramla yanaşıblar. Ona görə də bayraq insanlar, xalqlar üçün həmişə müqəddəs hesab edilib. Bu mənada ölkəmizdə dövlət bayrağı gününün qeyd olunması həm dövlətimiz, həm də xalqımız üçün olduqca əlamətdar bir hadisədir. Eyni zamanda keçib gəldiyimiz yola tarixə qısa bir nəzər salmaq imkandır. Bayraq bizim müstəqilliyimizi dərk etməyimiz, onun qədrini, qiymətini bilməyimiz baxımından tapındığımız, gölgəsində sığındığımız müqəddəs bir varlıqdır. Müstəqil Azərbaycanın ilk müstəqil bayrağı 1918-ci ildə Gəncə şəhərində qəbul olunub. O zaman şərqdə ilk demokratik respublika olan Müstəqil Azərbaycanın Nazirlər Şurası Bakı şəhərə Daşnaq Bolşevik qüvvələri tərəfindən işğal olunduğuna görə Gəncə şəhərində yerləşirdi. İlk bayraq kimi 24 iyun 1918-ci il tarixində qırmızı rəngli ay və 8 guşəli ulduzdan ibarət bayraq qəbul olmuşdu və qeyd edilmişdi ki, bu bayraq müvəqqətidir. Daha sonra 9 noyabr 1918-ci il tarixində müqəddəs üç rəngli bayrağımız qəbul olundu və dalğalanmağa başladı. Təbii ki, bu məqamda üç rəngli bayrağımızın ideologiyasının yaradıcısı Əli bəy Hüseynzadəni xatırlatmaq lazımdır. Əli bəy Hüseynzadənin türkçülük, müasirlik, islamlaşmaq ideyaları üç rəngli bayrağımızda öz əksini tapıb. Bu bayraq həm də Azərbaycan dövlətinin öz inanclarına, öz dəyərlərinə sadiqliyindən xəbər verirdi. Amma təəssüflər olsun ki, Azərbaycan Xalq Cümhuriyyətinin ömrü uzun olmadı. Bu bayrağımız zirvələrdə dalğalanmadı. Amma görünür, Tanrının lütfü bizdən ötürüymüş ki, üzərindən uzun illər keçəndən sonra Azərbaycan yenidən öz müstəqiliyinə qovuşdu. Yenidən üç rəngli bayrağımız dalğalanmağa başladı. Biz yenidən bayrağımızla fəxr etmək, onunla qürur duymaq imkanı əldə etdik. Belə ki, 17 noyabr 1990-cı il tarixində ümummilli lider Eydər Əliyevin təklifi ilə üç rəngli bayrağımız Naxçıvan Ali Məclisinin qərarı ilə Naxçıvan Muxtar Respublikasının dövlət bayrağı kimi qəbul olundu. Həmin qərardan sonra Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin binasının önündə Azərbaycan Xalq Cümhuriyyətinin müqəddəs üç rəngli bayrağı dalğalandı. Daha sonra üç rəngli bayraq bütövlükdə Azərbaycanın dövlət bayrağı kimi qəbul olundu. 2009-cu il noyabrın 17-sində Azərbaycan Prezidenti İlham Əliyev Azərbaycan Respublikasının Dövlət Bayrağı gününün təsis edilməsi haqqında sərəncam imzalayıb. Həmin il dekabrın 4-də isə Milli Məclis noyabrın 9-unu Dövlət Bayrağı günü kimi rəsmiləşdirib. Müasir müstəqillik tariximizin ən zəruri təsdiqinə çevrilən üçrəngli bayrağımızla yanaşı, milli tariximizin ən şərəfli səhifələrində böyük və əhəmiyyətli yer olan müstəqil konstitusiyamızın qəbul olunmasının 24-cü ili qeyd olunur. 21-ci əsrin 90-cı illərinin əvvəllərində keçmiş SSR-nin dağılması ilə müstəqilliyinin bərpa olunması yolunda addımlamağa başlayan 15 müttəfiq ölkə öz azadlıqlarını bəyan etdilər. Ölkəmiz 1991-ci ilin oktyabr ayının 18-də Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında konstitusiya aktını qəbul etməklə tarixi və haqlı arzusunu gerçəkləşdirdi. Orada 15 maddədə Azərbaycan Respublikasının ərazisində yalnız Azərbaycan Respublikasının konstitusiyası
ve Azerbaycan Respublikasının kanunları qüvvədədir deyə konstitusiyanın mövcudluğuna ehtiyac duyulduğu göstərilirdi. Həmin dövr bütün sahələrdə yeni səhifələrin açılmasının çox zəruri şərtlərini tələb edirdi. İctimai, siyasi, sosial-iqtisadi yeniliklərin məhz müstəqilliyimizin təmin olunması prinsipləri əsasında həm də itki vermədən təhlükəsiz milli maraqlarımızın üstün tutulması ilə təmin olunması ən mühüm vəzifə olmaqla yanaşı, həm də çox zəruri məsələ idi. Lakin təəssüf hissi ilə qeyd edək ki, müstəqilliyimizin ilk illərində ölkəmizin daxilində cərəyan edən siyasi çəkişmələr, erməni təcavüzü nəticəsində torpaqlarımızın işğal olunması çox böyük maneələr törədirdi. Bu maneələri isə dəf edəcək bir liderə ehtiyac var idi. Yalnız Ulu Öndər Heydər Əliyevin siyasi fəaliyyətinin ikinci mərhələsində yeni iqtisadi və siyasi mühitin təməli qoyulub. 3 oktyabr 1995-ci ildə Prezident Sarayında Azərbaycan Respublikasının yeni konstitusiya layihəsini hazırlayan komissiya sədrliyi etməklə həmin iclasda çıxış edən Tahir Əbər bütün bunlar barədə deyirdi. Bugün mən bütün vətəndaşlarımızı həmrəliyə dəvət edirəm, birliyə dəvət edirəm. Mən hesab edirəm ki, bizim yeni konstitusiyamız, referendumda qəbul edəcəyimiz konstitusiyamız, bizim yeni seçkilərimiz Azərbaycanda demokratiyanın möhkəmlənməsi və inkişaf etməsi üçün, Azərbaycan dövlətçiliyinin inkişafı üçün yaxşı bir əsas yaradır. Bu nailiyyətimizdir və çalışmalıyıq ki, 12 noyabr günü gələcəkdə Azərbaycan xalqının tarixinə böyük bir əlamətlər gün kimi daxil olsun, böyük bir bayram günü kimi daxil olsun. Mən buna əminəm və güman edirəm ki, bizim vətəndaşlarımız belə də edəcəklər. Qeyd edək ki, Ulu Öndərin konstitusiyanın qəbul edilməsini etdiyi böyük diqqətin nəticəsi idi ki, təkcə 1995-ci ildə bu əsas qanunumuzun qəbul edilməsi üçün 9 dəfə Konstitusiya Komissiyasının iclasını keçirmişdi. Konstitusiya istər ayrılıqda hər bir vətəndaşın, hər bir fərdin, istərsə də bütün bir cəmiyyətin, xalqın, millətin, dövlətin maraqlarını ən yüksək səviyyədə ifadə edən hüquqi dövlət sənədi, ana kitabdır. Ana qanundur. Buna görə də onun qəbul olunması çox mühüm tədbir, qəbul olunduğu gün isə dövlət səviyyəli tarixi gün kimi qeyd olunur. Bu baxımdan da 1995-ci il noyabrın 12-sində referendum yolu ilə, xalqın iradəsi ilə yeni konstitusiyanın qəbul olunması hər birimizin həyatında yadda qalan tarixi bir günə çevrildi. Həmin günün rəsmiləşdirilməsi məqsədi ilə isə böyük Heydər Əliyev Azərbaycan Respublikası Prezidenti kimi 1996-cı il 6 fevral tarixdə sərəncam imzalayaraq hər il noyabrın 12-sini ölkəmizdə Konstitusiya günü elan edib. Konstitusiyamız 5 bölmədən, 12 fəsildən və 158 maddədən ibarət olmaqla hər birimizin qürur mənbəyimizdir. Konstitusiyamızda bütün hüquqlar, azadlıqlar, təminatlar təsbit edilməklə dövlətimizin əsaslarını özündə əks etdirməkdədir. Belə ki, 7-ci maddənin 1-ci bəndində göstərilir ki, Azərbaycan dövləti demokratik, hüquqi, dünyəvi, unitar respublikadır. Beləliklə, bir neçə gün əvvəl qeyd etdiyimiz üçrəngli bayrağımızla bağlı bayrağımız, Konstitusiya günümüz də bizim milli kimliyimiz. Dünənimizdə mövcudluğumuzun təsdiqi, bugünümüzdə yaşamağımızın əsası, gələcəyimizdə isə nail olacağımız daha qüdrətli Azərbaycanın qarantıdır. Təbii ki, bu ərazi bütövlüyümüzün təminatının, hər birimizin sevincimizin, qürurumuzun, milli təəssübkeşliyimizin təsdiqidir. Amma təəssüf ki, müəyyən zaman boşluğunda məruz qaldığımız erməni təcavüzünün acı nəticəsi olan torpaqlarımızın 20%-nin işğalı hər birimiz kimi bayrağımızı da, konstitusiyamızı da hədsiz narahat etməkdədir. Və bayrağımız Qarabağımızda, Laçınımızda, Şuşamızda, Xankəndimizdə, Xocalımızda və digər ərazilərimizdə dalğalanacağı günün səbirsizlə gözlədiyi kimi konstitusiyamızın da həmin ərazilərimizdə hüququn, qanunun aliliyini qorumaq üçün intizardadır. Həmin günün ümidi ilə hər birimizin bayraq və konstitusiya günlərimiz bir daha mübarək olsun. Bir neçə gün əvvəl Azərbaycan Respublikasının prezidenti bir neçə rayona yeni başçılar təyin etdi və onları qəbul elədi. Prezident İlham Əliyevin bir neçə rayonun icra hakimiyyətləri başçılarının dəyişməsi bir daha sübut edir ki, ölkədə kadr islahatları artıq müsbət mənada ənənə halını alıb. Ölkəmizdə kadr islahatları davam edir. Kadr islahatları ümumi islahatların tərkib hissəsidir.
Keçən ilki prezident seçkilərindən sonra yeni islahatlar dövrünə start verildi və bu islahatlar davam etdirilir. Sual yarana bilər, əgər ölkədə sürətli inkişaf təmin edilirsə, islahatlara ehtiyac var mı? Və bir mənalı olaraq cavab verə bilərəm ki, bəli, islahatlara ehtiyac var. İslahatlar təkmilləşmə deməkdir. İslahatlar yeni dövrə uyğunlaşma deməkdir. İslahatlar tərəqqi deməkdir. Və dünya miqyasında uğurlar əldə etmiş ölkələrin təcrübəsinə nəzər salsaq, görərik ki, bu nailiyyətlər məhz tərəqqi hesabına əldə edilibdir. Eyni zamanda siyasi islahatlar aparılır və son illərdə demokratiyanın inkişafı istiqamətində insan haqlarının qorunması işində böyük nailiyyətlər əldə edilib və həmişə dediyim kimi Azərbaycanda siyasi və iqtisadi islahatlar vəhdət təşkil edir. Cənab Prezidentin təyin etdiyi kadrları şəxsən özünün qəbul etməsi, onlara ciddi tapşırıqlar verməsi, qarşılarında tələblər qoyması onu göstərir ki, dövlət başçısı bütün təyinatlarda şəffaflığın günü-gündən genişlənməsinə çalışır. Yeni təyin olunan icra başçıları ilə söhbətində də Azərbaycan Prezidenti xalqa xidmət etməyin hər bir dövlət məmurunun borcu olduğunu onlara xatırlatdı. Prezident kimi öz vəzifəsini xalqa xidmət etməkdə gördüyünü vurğuladı. Dövlət başçısının məmurlar qarşısında qoyduğu öhdəlikləri, verdiyi tapşırıqları bütün əhali eşidir. Yəni, islahatlar prosesində təyin olunan kadrlar artıq özlərini xalq arasında daha məsuliyyətli hiss edəcəklər. Çünki əhali ilə məmur arasında körpü hər hansı bir əngəl olmayacaq. Hər kəs problemin birbaşa ən yüksək instansiyalara çatdıra biləcəkdir. Bugün bir neçə rayona icra başçıları təyin olunur. Onların bəziləri artıq neçə ildir ki, icra başçısı vəzifəsində işləyirlər, bəziləri bugün bu məsul vəzifəyə təyin olunurlar. Və burada da biz təcrübə ilə yeniliyin sintezini, vəhdədini görürük və bu uğurlarımızın əsas bazasıdır. Yeni təyin olunan icra başçılarına mənim sözüm odur ki, ilk növbədə siz vəziyyəti düzgün qiymətləndirməlisiniz, çox ciddi təhlil aparmalısınız, çatışmayan cəhətləri üzə çıxarmalısınız və mövcud olan problemlərin həlli üçün öz səylərinizi göstərməlisiniz. O problemlər ki, mərkəzi icra orqanlarından onların həlli asılıdır, mütləq mərkəzi icra orqanlarına, Prezident Administrasiyasına, Nazirlər Kabinetinə, digər müvafiq qurumlara siz müraciət etməlisiniz. O məsələlər ki, özünüz həll edə bilərsiniz, özünüz də həll etməlisiniz. Əsas məsələ ondan ibarətdir ki, sizin işinizdə əsas prinsiplər bərqərar olmalıdır. Birinci, xalqa ləyaqətlə xidmət etməlisiniz. Bu həm bugün yeni təyin olunan icra başçılarına aiddir, həm də ki, artıq icra başçısı vəzifəsində işləmiş və digər rayon və şəhərlərə göndərilən icra başçısının diqqətlə çatdırıram. Xalqa xidmət etmək hər bir dövlət məmurunun borcudur. Və mən dəfələrlə demişəm ki, mən prezident kimi öz vəzifəmi bunda görürəm. Xalqa xidmət etmək. Və məhz bu xidmətə görə Azərbaycan əhalisi bizə çox böyük dəstək göstərir. Və yenə də Davos Ümumdünya İqtisadi Forumunun hesabatına qayıtmaq istəyirəm. Orada göstərilir ki, hakimiyyətin dəyişikliklərə, islahatlara meyilli və əhali tərəfindən rəhbərliyə olan dəstək sayəsində Azərbaycan dünya miqyasında birinci onluğa daxil edilir. Yəni, nəyin hesabınadır bu dəstək? Ona görə ki, xalqa xidmət etmək mənim borcumdur və bundan sonra da əsas borcum olaraq qalacaq. Digər tərəfdən, icra başçıları peşəkar olmalıdır, yəni bilikli olmalıdır. Onlar işlədiyi
rayonda, şəhərdə nüfuz qazanmalıdırlar. Onların sırf öz işindən asılıdır. Prezidentin etimadı artıq xalqa bir mesajdır. Prezident bu şəxslərə etimad göstərir. Ancaq bu etimad mütləq deyil. Bugün var, sabah olmaya bilər. Bu artıq sizin işinizdən asılıdır. Siz elə işi qurmalısınız ki, vətəndaşlar sizi dəstəkləsinlər, sizə dayaq olsunlar. Əgər siz hansısa bəd əmələ düşər olsanız, əlbəttə ki, dərhal bundan biz xəbər tutacaq və cəza alacaqsınız. Elə işləməlisiniz ki, xalq sizdən razı olsun. İlk növbədə xalqa xidmət etmək və peşəkarcasına öz vəzifəsinin öhdəsindən gəlmək sizin borcunuzdur. Yeni təyin olunan icra başçıları ilə görüşündə Prezident İlham Əliyev bir daha vurğuladı ki, idarə etmədə gənclərə böyük meydan verilir. Bu da təbiidir, çünki gələcəkdə ölkəmizi bugünkü gənclər idarə edəcəklər. Onlar gərək həm təcrübə toplasınlar, həm də vətənə bağlı olsunlar. Ona görə də dövlət başçısı gənclərdə vətənpərvərlik hissinin aşılanmasının hər bir məmurun borcu olduğunu xatırlatdı. Azərbaycanda hal-hazırda çox ciddi kadr islahatları aparılır. Həm təcrübə qazanmış kadrlar daha da səmərəli öz işlərini qururlar. Eyni zamanda gənclərə də böyük meydan verilir və bu təbiidir. Çünki gələcəkdə ölkəmizi bugünkü gənclər idarə edəcəklər. Onlar gərək həm təcrübə toplasınlar, peşəkar olsunlar, eyni zamanda vətənə bağlı olsunlar. Ona görə gənclərə vətənpərvərlik hissləri aşılamaq hər birimizin borcudur. Ki, gələcəkdə gənclər vətənə bağlı olsunlar və hər hansı bir xarici təsirdən azad olsunlar. Gənclər mütləq məhz vətənpərvərlik ruhunda tərbiyə almalıdır və təcrübə toplamalıdır. Ona görə son dövrün kadr islahatlarının məqsədlərindən biri də odur ki, gənclərə biz daha geniş İmkanlar yaradaq, geniş meydan verək ki, onlar həm təcrübə toplasınlar, həm gələcəkdə öz işi ilə ümumi işimizə tövbə versinlər. Yeni islahatlar fonunda daha bir fakta diqqət çəkək. Bakının Xətai rayonuna təyin olunan yeni icra başçısı Qarabağ qazisidir. Bu kateqoriyadan olan insanlara ehtimad göstərilməsi də sevindiricidir. Bu idarəçilik sistemində daha bir yaxşı nümunədir. Ölkədə bütün sahələrdə islahatların aparılması, Azərbaycanın inkişafı, insanların sosial rifahının yaxşılaşdırılması üçün atılan addımdır. İstər son təyinatlar, istərsə də bundan bir qədər öncəki təyinatlar və təyinatlara verilən konstruktiv reaksiyalar bir həqiqəti ortaya çıxardı. Dövlət, cəmiyyət, bütövlükdə ölkəmiz yenişlərə qərarlıdır. Bunun üçün həm siyasi iradə, həm də cəmiyyətin istəyi və inamı mövcuddur. Rusiyanın baş diplomatı Sergey Lavrov noyabrın 10-da Ermənistana 2 günlük səfəri zamanı İrəvanda Dağlıq Qarabağla bağlı iki başlı bəyanat verdi. Bildirdi ki, Dağlıq Qarabağ xalqının icazəsi olmadan heç bir razılaşmanı rəsmiləşdirmək olmaz. Təcrübəli diplomatın İrəvanda belə bir bəyanat verməsi Azərbaycanın işğal edilmiş ərazilərində Ermənistan tərəfindən yaradılan separatçılı rejimi nəzərdə tutduğu görüntüsü yaradır. Hərçənd rəsmi şəkildə Rusiyadan bunun hesabı soruşularsa, cavab belə olacaq. Lavrov Dağlıq Qarabağın xalqı deyib, Qarabağın erməni xalqı yox. Bu diplomatik dillə mesajın verilməsidir. Rəsmi Bakı da məsələyə diplomatik incəliklə cavab verdi. Ölkəmizin Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icması Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı təşrif olunan hər hansı planın tərkib hissəsini təşkil edir, deyən Xarişlər Nazirliyi münaqişənin yalnız Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həll edilə biləcəyini və öz yurtlarından didərgin salınmış azərbaycanlıların geri qaytarılmasından sonra mümkün olacağını bəyan etdi. Daha ətraflı növbəti sujetimizdə baxaq.
Rusiya Xarici İşlər Naziri Lavrovun Ermənistana 2 günlük səfəri zamanı Dağlıq Qarabağ münaqişəsinin nizamlanma prosesinə ciddi zərbə vura biləcək bəyanatı Azərbaycanda əməlli başlı narazılığı yaradıb. Təcrübəli diplomat Rusiyanın rəsmi açıqlamalarında dost, ölkə və strateji əməkdaş adlandırdığı Azərbaycana gözlənilməz zərbə vurub. O, münaqişənin həlli prosesindən danışarkən Dağlıq Qarabağ əhalisini dolayısıyla son söz sahibi elan etdi. Həm də elə bir məqamda ki, Azərbaycan hökuməti və cəmiyyəti rəsmi Moskvanın nəhayət ki, ədalətli mövqe sərgiləyəcəyinə çox böyük ümid bəsləyirdi. Axı, Soçidəki Valdai Beynəlxalq Diskussiya Klubunda səsləndirilən bəyanatların gürültüsü hələ də qulaqlarda cingildiyir. Rusiya həm də münaqişənin sülh yolu ilə nizamlanması naminə üzərinə öhdəlik götürmüş, ATT Minsk qrupuna həmsədirlik edən 3 ölkədən biridir. Belə olan halda Rusiya tərəflərdən birini, həm də münaqişədə haqsız olan işğalçı Ermənistanı qızışdıracaq mövqe nümayiş etdirməməli, əksinə, münaqişənin beynəlxalq hüquq normalarına uyğun şəkildə, yəni Azərbaycanın ərazi bütövlüyünün təmin olunması prinsipləri əsasında həll olunmasında vasitəçilik rolunu oynamalıdır. Başqa sözlə, Rusiya və digər həmsədir ölkələrin missiyası tərəf tutmadan ədalətli mövqe sərgiləməklə bu münaqişənin əlinə nail olmaqdır. Və Sergey Lavrovun İravana səfəri zamanı Qondarma Ermənin soyqırma abidəsini ziyarət etməsi, 12 il əvvəl həmin abidənin önünə əkdiyi ağacı nümayişkaranə şəkildə suvarması, ardınca da Dağlıq Qarabağ xalqının razılığı olmadan heç bir razılaşma əldə olunmayacaq deyə açıq bəyanatla çıxış etməsi nə deməkdir? Təbii ki, Lavrov Dağlıq Qarabağ xalqı dedikdə yalnız erməniləri nəzərdə tutmur və işğala dək münaqişə zonasında keçmiş Dağlıq Qarabağ muxtar vilayətinin inzibati zonasında yaşamış bütün əhalini, o cümlədən azərbaycanlıları da buraya aid edir. Amma o da aydındır ki, Rusiyanın Xarici İşlər Naziri Dağlıq Qarabağ xalqının razılığı olmadan heç bir razılaşma əldə olunmayacaq söyləməklə, dolayısıyla Dağlıq Qarabağda yaşayan ermənilərə üstünlük verib və işğalçı Ermənistana dəstəyini nümayiş etdirib. Rusiyalı diplomatın bu bəyanatından başqa bir nəticə də çıxır. Əgər Lavrov son söz sahibi kimi Dağlıq Qarabağ ermənilərini önə çıxarırsa, demək onların təhlükəsizlik məsələsi də avtomatik olaraq diqqət mərkəzinə çıxarılır. Lavrovun İravanda səsləndirdiyi bəyanatın əsas hədəflərindən biri də məhz bu məsələnin danışıqlar prosesinin predmetinə çevrilməsidir. Lavrovun bəyanatının alt qatında gizlədilən bir vacib məqam da var. Rusiya yenə də ermənilərə havadarlıq etməklə Dağlıq Qarabağ ermənilərinin sülh danışıqlarına tərəf kimi prosesdə iştirakını təmin etmək istəyir. Bu açıq-aşkar həmsədr ölkə olan Rusiyanın sülh danışıqlarının formatını dəyişmək cəhdidir. Yenə də tərəfkeşlik şimal qonşumuzdan Azərbaycana qarşı növbəti böyük ədalətsizlikdir. Görəsən, Rusiya tarixi Azərbaycan torpaqlarından olan Dağlıq Qarabağda zorla qovulmuş 300 mindən çox Azərbaycanlının taleyini də düşünürmü? Bəs Dağlıq Qarabağ və ətraf 7 rayondan məcburi köçkün düşmüş 700 mindən artıq əhali? Münaqişənin həllində vasitəçilik missiyasını daşıyan Rusiya hökuməti, konkret olaraq bu ölkənin Xarici İşlər Naziri həmin 700 min nəfərin 27 ildən artıq məcburi köçkün vəziyyətində yaşamasını bircə dəfə də olsun dilə gətiribmi? Axı bu insanlar düz 27 ildir Dağlıq Qarabağ probleminin həll olunacağını, öz yurt yuvasına qayıdacaqlarını gözləyir. Siz deyil ki, hər bir normal demokratik cəmiyyətdə vətəndaşların sosial fəallığını, siyasi yetkinliyini və səviyyəsini müəyyənləşdirən meyarlardan biri də siyasi institutlaşmadır. Azərbaycanda kifayət qədər siyasi institutlar mövcuddur və onların bir sırası müxalifçilik amili üzərində fəaliyyət göstərirlər. Lakin özlərini müxalifət adlandırıb, radikallıq, dağıdıcılıq, itaətsizlik çağırışları edən tərəflərdən biri də elə bu yöndə xarici qüvvələrə işləyən qanaddır. Artıq fakt budur ki, ölkədəki prezident, bələdiyyə və parlament seçkilərindən ötən bütün dövrlər ərzində dağıdıcı müxalifət düşərgəsində müşahidə olunan kəskin böhran daha da dərinləşir, davamlı xarakter alır. Ona görə də müxtəlif ermənipərəst dairələrin sifarişlərini həyata keçirməklə ölkə daxili çaxınlaşmalar salıb, bu zəifliklərini gizlətməyə cəhdlər göstərirlər. Artıq bu da sübut olundu ki, bir qrup beyinsiz kütlənin xalq adı altında küçələrə çıxıb, qarmaqarışıqlı salmaq səyləri də nəticəsiz qaldı.
Əslində, bu dırnaqarası liderlərin siyasi ölümünün xalqın onlara dəstək göstərməməsinin məntiqi nəticəsi idi. Əminliklə deyə bilərik ki, dağıdıcı təfəkkürə malik olan ünsürlər indi də güya bir araya gəlməklə nə isə həll etmək istəklərinin də əslində baş tutmayacağını da dərk edirlər. Müsavat Partiyasının qərargahında yığışıb, özlərini ağıllı göstərməyə çalışanlar xalq tərəfindən rədd edilmiş lazımsız yığınaqlardır. Sujetimizi izləyək. Bir reallıq da qəbul edilməlidir. Bu canlılar siyasətdən getməli, onların yerini pragmatik, konstruktiv qüvvələr tutmalıdır. Seçki məğlubiyyətinin dəfələrlə təkrarlanmasına rəğmən, radikal müxalifət liderləri belə bu addımı çoxdan atmalı idilər. Artıq nəinki cəmiyyət heç, rəhbəriyyəti partiyaların üzvləri də onların gələcəyinə inanmır. Son illər ərzində Müsavat və Xalq Cəbhəsi partiyalarının sıralarındakı yarpaq tökümünə nəzər salmaq kifayətdir. Kimlər getmədi, kimlər tərk etmədi yumuşaq divandakı yerini? Özü də gedənlər necə deyərlər, qapını sərt şəkildə çırparaq oraları tərk etdilər ki, bunun özü də dırnaqarası liderlər üçün siyasi söyüşdür. Heç kəsə sirr deyil ki, bugün radikal mövqe nümayiş etdirən müxalifət partiyaları maliyyə dəstəyini xarici dövlətlərdən alır. Həmçinin əlləri qoca qitədən tutmuş okeanın o tayına qədər səpələnmiş dayılarının cibindən çıxmır ki, çıxmır. Bu isə əlbəttə ki, birbaşa Azərbaycanın dövləti və milli təhlükəsizliyinə təhdid və təhlükə mənbəyidir. El arasında naq yerə demirlər ki, özgəsinin süfrəsindən yalmananan pişik məqam düşəndə özününkünün qəsdinə duran çaqqala çevrilə bilər. Ötən yaxın və uzaq zamanlar hadisələr isə bir daha göstərdi ki, müxalifətin artıq xalqa deyəsə heç bir sözü qalmayıb, o tükənib, aşınıb, köhnəlib, naftalin qoxusu verir. Normal düşüncəli insan, vətəndaş belə müxalifətdən ürpənir, çirkinir. Belə bir uğursuz sonuç nəticə etibarilə radikalların səhnədən üzü solu getməsini şərtləndirməli idi. Bu, iqtidarın arzusu yaxud hansısa siyasi qrupun istəyi deyil, konkret situasiyada özünü təsbit edən yeganə məntiqi variantdır. Uduzdunsa, xalqdan dəstək ala bilmədinsə, istefa ver. O da sir deyil ki, bugün onların arasında gənc müxalifətçilər də yetişir. Onlar sıralarındakı köhnə təfəkkürlü, antimilli adamları görürlər. Müasir tipli mübarizə vasitələrində meyl edirlər. İntellektual üstünlüyə, ağıl və əməlin prioritetinə önəm verirlər. Anlayırlar ki, sivil mübarizə yolu ilə ağıllı məqsədə daha tez və rahat çatmaq mümkündür. Nəinki küçələrə tökülüb, fit çalmaq, daş atmaq, məsəkə çıxarmaqla. Belə bir davranış artıq müxalifətin öz içərisindən çıxan müxalifət yaranmasından xəbər verir. Cəmiyyət normal müxalifət və sivil mübarizə üsullarını tanıyır. Əbəs deyil ki, partiyaların kürsüsündən iki əlli yapışıb, yerlərini normal düşüncəli gənclərə vermək istəməyən radikal müxalifətin qocalmış liderləri, onlara ehtiraz edən gəncləri də təşkilatlarından müxtəlif bəhanələrlə uzaqlaşdırırlar. Bugün Azərbaycandakı real hakimiyyətə konstruktiv müxalifətçilik edən siyasi qüvvələr də var. Demokratik İslahatlar, Böyük Quruluş, Ana Vətən, Bütöv Azərbaycan Xalq Cəbhəsi və digər partiyalar fəaliyyətləri dövründə cəmiyyətə normal, sivil müxalifətçiliyin nümunəsini göstərməklə sosial baza toplaya bildilər və elə həmin fəal elektoratın dəstəyi ilə növbəti parlament seçkilərində də deputat mandatı əldə etdilər. Müsavat, AXÇP, AXP, AMDP və s. radikal müxalifət partiyaları isə qapısının ağzında tum sata-sata gözü onun bunun arxasında qalan qarı kimi hələ də yerində sayırlar. Artıq təkzib edilməz faktdır. Ən yeni tariximizin inkişaf və keşməkeşlərlə müşahidə olunan ötən illərində müxalifət öz üzərində işləmədi, şitil olaraq qaldı. Azərbaycan cəmiyyəti, toplum o qədər tolerantdır ki, müxalifət partiyalarının yaranıb, kağız üzərində olsa da təşəkkül tapması üçün mümit zəmin tanıyıb. Ancaq həmin partiyalar ümumili maraqları sıxışdıraraq öz dar firqə, hətta bolşevizm maraqlarını önə çəkdilər ki, bu da artıq xalqın sinirlərini oynatmağa başladı. Sual ona bilinər ki, müxalifət bu xalqa nə verib? Bəs iqtidar xalqana verib, dəyərləndirmə məhz bu müstəvidə qoyulan suallar ətrafında getməlidir. 1993-cü ildən bəri, xüsusilə çoşqun inkişaf illəri kimi yadda qalan illər Azərbaycanın nail olduğu nə varsa, hamısı iqtidarın əməyi, əməli, zəhmətidir.
Qərb sərhədlərimiz Balakəndən və Qazaxdan, şimalda Qusar, cənubda Lənkərandan, Naxçıvandan üzüb bəri Respublikanın hər bir göşəsində, rayonunda, kəndində, paytaxt Bakıda həyata keçirilən nəhəng quruculuq işlərinin, reallaşdırılan islahatların, hər gün həyata vəsiqə alan yeni-yeni sosial, mədəni və istehsal təyinatlı ünvanların tək bir memarı və inşaatçısı var. Prezident İlham Əliyevin rəhbərliyi altında Azərbaycan iqtidarı və onları dəstəkləyən Azərbaycan xalqı. Bu müxalifətin ac toyuğun yuxudakı darı sevdasının qalan ümidi də közələrək sönür. Azərbaycanda müxalifətin fövqündə cəmiyyətin, toplumun radikallaşması üçün real zəmin oynaya biləcək amillər yox dərəcəsindədir. Hakimiyyətin ölkəçi siyasətinin əsas məzmunu, aparıcı leitmotivini xalqın sosial rifahının artırılması xətti təşkil edir. Həqiqətdir ki, bu gün Azərbaycan insanı işini, çörəyini, övladlarının sabahını, kimlərinsə voluntarist iddialarının ayaqları altına atıb meydanlara çıxmayacaq. Ən azından prezidentdən sonraki kütlənin arxasında apara biləcək ikinci belə bir siyasi qüvvə lider də yoxdur. Beləliklə, bugün Azərbaycanda hakimiyyətə iddialı müxalifət liderləri 90-cı illərin səviyyəsində ilişib qalıblar. Lakin indiki dövr quruculuq dövrüdür və konstruktiv təklif və proqramlar, mütərəqqi ideya və konsepsiyalar irəli sürməyi zərur edir. Müxalifət isə bu məsələdə intellektual qısırlıqdan əziyyət çəkir. Çünki 2003-cü ilin payızında hakimiyyət başına gəlmiş cənab İlham Əliyev başqa yolu sivil və intellektual mübarizə yolunu seçib. Elə bir dirçəliş kursu seçib ki, sonuncuda Azərbaycan insanı dəyişsin, cəmiyyətə yeni düşüncə və təfəkkür tərzi hakim kəsilsin. Xalq müxalifətdən deyil, məhz bu cür dırnaqarası sərsəm və hər an dövlət və xalq maraqlarını satmağa hazır olan müxalifətdən bezib. Bugün müxalifət xaricdəki şəbəkələrlə birləşib, pozuculuq, təxribat xarakterli fəaliyyətini genişləndirməyə cəhd göstərir. Nə azərbaycançılığa, nə müsəlmançılığa, nə insanlığa, nə də ki, bütövlükdə milli mənəvi, etik-əxlaqi dəyərlərimizə yaraşan çirkin təbliğat aparır. Əsas məqsəd xalqla inamsızlıq və çaşqınlıq yaratmaq, sabitliyi pozmaqdır. Onları ideya, qayyəvi birlik, milli həmrəylik, azərbaycançılıq ideolojisi, xalqı ruh, məfkurə, yeşdirliyi deyil, şəxsi maraq və ambisiyalar birləşdirir. Ancaq zaman başqa, şərait özgədir. Xalq müxalifətdən deyil, məhz bu cür dırnaqarası sərsəm və hər an dövlət və xalq maraqlarını satmağa hazır olan müxalifətdən bezib. Bu arada bir neçə gün öncə Müsavat Partiyası Bakı Şəhəri İcra Hakimiyyətindən miting keçirmək üçün yer istəmişdi və bu dövlət qurumu partiyanın aksiyası üçün Löşbatan stadionunu təşrif etmişdi. Lakin partiyanın rəhbərliyi, xüsusilə başqan Arif Hacılı ayrılan yerlə razı olmadığını bəyan edərək, paytaxtda ictimai sabitliyi pozmaq üçün cəhdlər göstərdi. Yəni, Bakı Şəhər İcra Hakimiyyətinin qarşısında icazəsiz piket keçirməyə çalışdı. Lakin sosial şəbəkələrdə edilən çağırışlara baxmayaraq, piketə uzağı 15 nəfər adam qatıldı və azsaylı müsavatçıların ictimai asayişi pozmaq cəhdlərinin qarşısını hüquq mühafizə orqanları aldı. Müsavat Partiyasının başqanı Arif Hazlının çağırışından sonra onun səsinə cəmi cümləsi 15 nəfər hay verdi. Bunu indi izləyicilərimizin sujetində də aydın görmək mümkün olacaq. Ümumiyyətlə, son vaxtlar bu kimi cəhətlərin baş verməsinin arxasında dayanan məsələlərdən biri də radikalizm yolunu tutmuş sözdə müxalifətin müxtəlif xarici təşkilatlardan aldıqları sifarişlərdir. Artıq bu faktor və danılmazlığı ilə sübut edilib. Radikallara verilən sifarişin tərkib hissələrindən biri də budur ki, hətta hakimiyyət onlara mitinglər keçirmək üçün müvafiq yerlər ayırsa belə, onlar buna etiraz etməli, məhz şəhərin mərkəzində siyasi aksiyalarının keçirilməsi tələbini irəli sürməlidirlər. Halbuki radikallar buna qədər də dəfələrlə şəhərdən kənar yerlərdə, Bakı Şəhər İcra Hökuməti tərəfindən təyin olunmuş yerlərdə mitinqlər keçiriblər. Bunu görən anti-Azərbaycan xarakterli xarici qüvvələr radikal müxalifətdən istifadə etməklə mövcud ictimai sabitliyi,
əsasını pozmaq üçün çirkin və məkirli planlarını işə salmağa çalışırlar. Amma göründüyü kimi, bu da onlarda alınmır. Çünki xalq kiçik və başı pozu kütlənin, eləcə də bu kütlənin dırnaqarası liderlərinin çağırışlarını bir mənalı olaraq rədd edir. Necə ki, noyabrın 12-sində Müsavat Partiyasının başqanı Arif Hacılının çağırışından sonra onun səsinə cəmi cümlətanı 15 nəfər səs verdi. Bütün bu baş verənlər həm də onun sübuta yetirdi ki, artıq Müsavat Partiyası rəhbərliyinin nəinki ictimai rəydə, eyni zamanda öz tərəfdarları arasında da heç bir təsir imkanı yoxdur. Yeri gəlmişkən, bu Müsavat Partiyasının xüsusilə Başqan Arif Hacılının son 2 ayda ikinci və belə gedişlə davamlı uğursuzluğunun bariz ispatıdır. Belə ki, partiyanın növbəti qurultayında Arif Hacılının və ex-başqan İsa Qəmbərin müdaxilələri təşkilatın divan və məclisinə, həmçinin başqanlığına keçirilən seçkilərdə saxtaşarlıqlara sözün əsl mənasında öz bəhrələrini verir. Müsavatın sıraları sürətlə seyrəlir və yarpaq tökümü bir neçə ildir ki, davam edir. Belə olan halda bu partiyanın nə başqanı, nə də adi siyasi arenada heç bir üstünlük qazanmır. Əksinə, sürətlə geriləyir və ya siyasi məhvə doğru irəliləyir. Beləliklə, fakt budur ki, müsavatçıların biabırçı icazəsiz piket keçirmək cəhdləri həm də Arif Hacılıya baha başa oturacaq. Hətta onun öz postundan istifa verməsi tələbləri də baş qaldıracaqdır. Bu da həm onun özünün, həm də bütövlükdə müsavatın siyasi sonluğu üçün ölüm akordu olacaqdır. Hörmətli tamaşaçılar, bu həftəlik bizdən bu qədər. Növbəti verişlərdə görüşmək ümidi ilə salamat qalın.